altın qəbizlər var ki, bildirişlər var ki, hamısı çatıbdır. Amma mənim bir dənə bu işimə baxan yoxdur. O rayonun dirişir prokuroru, prokurorun köməkçisi Avtandil Babayev. Məndə onun səs yazısı var. Nələr deyir? Mən də bura gəlmişəm ki, hörmətli cənab Kamran Əliyev, mən o baş prokuror gələndən sonra mən görürəm ki, o cənab işləyir. Baxın, mənim vəkilim var. Vəkilim mənə bilmirəm deyib demir. Vəkilim mənə dedi ki, mən şəxsən yazıb 11 ay qabaq. Mən yazıb şəxsən Kamran Əliyevə məktub müraciət göndərmişəm. Bugün baş prokurorluq qarşısında etiraz edən İsrail vətəndaşı Osman Xəlilov Oğuz rayonu Qumlaq kəndində yaşayır. Vətəndaş bildirir ki, Oğuz rayonundakı evindən birlikdə vətəndaş nigahında yaşadığı Şahnaz Qafarovanı döyərək 7500 dollar və 2800 Azərbaycan manat pulunu oğurlayıblar. Vətəndaşın iddiasına görə hadisəni Oğuz rayon polis şöbəsinin əməkdaşları törədiblər. Sonradan şikayət etdiyini görən polis şöbəsi Osman Xəlilovun birgə yaşadığı Şahnaz Qafarovanı döyərək cinayət hadisəsini onun həyat yoldaşı Osman Xəlilovun etdiyi ilə bağlı izahat alıblar. Daha ətraflı video müraciətdə. Qeyd edək ki, kanalın üst səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Xəlilov Osman İsrail vətəndaşı yap. Hal-hazırda Oğuz rayon Qumlaq kəndində yaşayıram müvəqqəti qeydiyyətdə. 2019-cu ildə 14 fevralda Qafarova Şahnaz Məmmədiyə qızı evdə olaraq evinə giriblər. Evimi dağıdıb töküb. Məndə onlara aid bütün səs yazıları var. Evimi dağıdıb töküb, evindən Qafarova Şahnazı vurublar, onu pis vəziyyətə tapdım evdə. Üz baş qapqara, diz yazısı yarılıb hamısı. Evimdən də pulumu dağıdıb töküb aparıblar. Bu barədə 7500 dollar 2800 manat. Bu barədə mən getdim Oğuz rayon polis şöbəsinə. Mən mərdəmi götürmədilər. Getdim Oğuz rayon baş prokurorluğuna. Ərzəmi götürmədilər. Gəldim bura baş prokurorluğa. Buradan zəng elədilər Oğuz rayon şeyinə prokurorluğuna. Dedilər gəlsin götürəcəyik. Getdik. Getdik. Mənim ərzəmi yenə götürmədilər. Qafarova Şahnazdan izahat götürdülər ki, güya evə iki dənə qadın giribdi. Bunları üzdən tanımır, adlarını da bilmir. Oğuz rayon polis şöbəsinə əməkdaşlarını bu adamları axtarıb tapa bilmədilər. Bu işi birinci dəfə belə ləğv elədilər. İkinci dəfə mən müraciət elədim. Yenə gəldilər həmin evimə gələnlər də məmurlardır. Oğuz rayon məhkəməsinin məmurlarıdır, Oğuz rayon polis məmurlarıdır. 23 mayda gəldilər, evimə girdilər. Qafarova Şahnazda məndə bütün səs yazıları var bunun. Diktafon qoyub və yazmışam hamısını. Başsan mı? Gəldilər evdə Qafarova Şahnazda əlcə yazdırdılar ki, başsan mı? Onu mən döymüşəm. Oğuzu o şey kimi, nəsə evə basqın kimi prokurorluqda işi saxladılar. Başsan mı? Həllini tapmadı. Oğurluq kimi şöbəyə göndərdilər. Şöbədə, ay 29 mayda mən çağırdılar, getdim. Qafarova Şahnazdan bir yerdə. Sizə qarşı açılıb cinayət? Bəli, getdim. Getdim 29 mayda mən izahat verdim. Qafarova Şahnazı rəisin mavini Ramin Şükürov mənlə buraxmadı, gör səndən getməyəcəyindən ayrı. Mən gedəndən sonra izahat verdim. Qafarova Şahnazı bir dənə ərizə yazdırdılar ki, 29 mayda mən Qafarova Şahnazı döymüşəm, gəlib polis şöbəsində şikayət edibdir. Məni də axtarıb tapa bilməyiblər, izahatımı ala bilməyiblər, işi bağlayıb həllini tapmayıb, rədd ediblər. Baxın, təzədən yenə şikayətlər davam edir də nə. İndi də yenə. Ondan sonra bir dənə də üstümə şər atdılar. Şər ataraq məndən həmin işə görə mənim üstümə şər ataraq, gör Qafarova Şahnazı mən döymüşəm. Məni polis şöbəsində başladılar elə bir bazarda alver edirdilər. 5000, 3000, 2000, 1000 manatımı aldılar ki, bağlamağa. Başlasam canımın dərdindən ki, çıxım başlasam yoxsa mən belimə oxuyur statiya da nə. Basırdılar içəri. Bağladılar mı işi? Əslində bax mən onu döyməmişdim deyir. Bilirəm, bəs. Hə, güya ki bağladılar. Bəs Şahnaz sizin nəyinizdir? Şahnaz da mən qeyri-rəsmi yaşayırdım. Qeyri-rəsmi yaşayırdım da, sakit yaşayırdım. Hə, ondan sonra içmə biləndə. Sizə yaşayan adam sizin evinizə niyə ifadə verirsiniz? Orada Şahnazın gəlib sosial şəbəkələrdə də var, məruzələri də var, yazdığı ərizələr də var ki, şöbədə prokurorda onu döyərək işgəncələr altında yazdırıblar. İşgəncələr altında döyərək. Bildinizmi? Bildim. İndi yenə vəkil tutmuşam, işi təzədən göy istintaqa gedir. Baxsan mı? Mənim vəkilim də gəlib şöbəyə getmişik 16 yanvarda. Yenə 6 saat şöbədə Şahnaz gəldilər, maddilər ki, Şahnaz boynunu alıb ki, pulu evdən. Cavid adında şəxsən Şahnaz ikisi bir yerdə götürürlər. Mənim vəkilim gəldi ki, Osman ki, Şahnaz hər şeyi boynunu aldı. Başsız mı? Hə, gedək. Biz gəldik. Gələndən sonra Şahnaza deyiblər Cavid də olmayıb, pulu sən götürmüşsən. Baxsan mı? Şahnazı gecə saat 3-də aparat düşürüblər, harada yaşayır sonra. Məndən buraxmadılar ha. Baxsan mı? Şahnaz oradan çıxıb səhər 102-yə zəng edir ki, polis şöbəsində mənim başıma bu oyunları açıblar da. Hə, Şahnazı bunlar tuturlar. İndi təzədən Şahnaza poçtla göndərtiblər. Bir dənə də ərizə yazdırırlar ki,
Şahnazı mən döymüşəm. Həmin evdəki səs yadlarını mən özüm qurulaşdırmışam, yazdırmışam Şahnaza işəncə belə-belə. Mənim başıma bax, Oğuz rayon polis şöbəsi, Oğuz rayon prokurorluğu məhkəməyə başlar. Bax, bu oyunlar açırlar. Hara şey edəm, 2 yarımdır mən baş prokurorluğa yazıram. Yüzlərlə məktub, telegramlar, bütün şeylər də məndədir, bildirişlər də məndədir. Mənə indi burdan deyirlər ki, sənin bir dənə məktubun bura gəlməyib, bir dənə müraciətin çatmayıbdır. O boyda telegram alır, o qədər. Bura şəxsən baş prokurorluğa bir 40-50 dəfə gəlib, mənə yazdırıblar ki, yeşəyə sal, cənab Zakir Qarov səni qəbul edəcək, dənə. İndi də yenə, deyirəm Kamran Əliyev, mənə deyirlər, yox, biz bilirsən, sənin işi araşdırıb, kim araşdırıb? Məndə onun səs yazısı var. Qafarova Şahnazdan izahatı yazdırandan sonra zəng edirlər bir-birinə Qafarova Şahnaza. Deyir ki, nə olubdur, o yenə evə səs yazısı qoyubdur. Mən dedim ki, onu başa sal, gəlib ərzə izahat verməsin, verəsidir. O da deyir, yox. Deyir, evə səs yazısı qoyub, əminsən, ha, niyə? Mənim işimi araşdırmanın dərdindən, bunlar çalışırlar ki, bu işi bağlasınlar. Niyə bağlasınlar? Çünki bu işin içində Oğuz rayon məhkəməsinin məmurlarıdır, Oğuz rayon polis şöbəsinin məmurlarıdır. Mənim yerimə girənlərdir. Onların məndə 2017-ci ildən səs yazıları var. Rüşvətə görə mənim birinci həyat yoldaşımdan olduqları səs yazıları onlarında nə? Həmən səs yazıları görə evimə giriblər. Evimi dağdış döküblər. Şahnazı döyüblər. İndi də Şahnazı öz əllərində saxlayıblar. Bu dəqiqə onlandır. Başlamı onlardandır Şahnaz. Öz əllərində. Əlaqələr də var hamısı. Mənim əleyhimə başlayıblar ağıllarına gələnini oxumağa. Amma mənim əlimdə olmadığı səs yazısı yoxdur. Həmin məmurlar, həmin polis məmurları mənim evimə gəlib mənə pul təklif ediblər. Ki bu işi bağlayaq. Getmişəm, səfirlik işləmir. Bir dəfə də getdim, qəbul elədilər. Dedilər Azərbaycanda olan cinayət işinə biz qarışmırıq. Səfirlik qarışmır. Bəli, mənə heç cavab verdilər, biz qarışmırıq. Amma sahib köməkli edə bilərik ki, mən nə almışam ki, nə cinayət öyrətmişəm ki, biz səni buradan İsrailə göndərək. Mən dedim, mən cinayət eləməmişəm, mənim evimdə cinayət ediblər. Mənim öz şəxsi evimdə, mənə qarşı cinayət törədilibdir. Mən niyə çıxıb getməliyəm buradan? Mən haqqımı tələb edirəm. İndi hal-hazırda situasiya, vəziyyət nədir? Hal-hazırda vəziyyət odur ki, güya istintaq gedir, istintaq gedir. Ha, Şahnaza şey eləyiblər ki, yazı yazdırıblar ki, ha, o səs yazılarını güya mən diktafon qoyub, zorla Şahnaza yazdırmışam, ya mən yapmışam bunu. Amma mənim əlimdə sübutlar var. Niyə mənim əlimdə olan bütün bu sübutlar ayın 14-ü fevral 2009-cu ildə evimə girən, ayın 23-ü may, 25-ü may evimə girən bir-bir adları çəkilir orada. Rəisin mavini deyir, Ramil, sən rəisin mavinisən axı. Sən Osman evlə niyə girmirsən? Şahnaza pul təklif edirlər. 10 min, o da deyir 10 min azdır, 20 min verin Osmanlı əleyhinə zahar yazıb. Bu hamısı məndədir, bu səs yazıları. Bunu niyə ekspertizəyə göndərmirlər? İndiyə kimi 2 il yarımdır tələb edirəm. Heç kim bunu ekspertizəyə göndərmir. Heç kim bunu yoxlamır ki, mənim evimə girən kimdir? Heç kim də baxmaq istəmir. Mən ha, 2019-cu il, 17-ci apreldə baş prokurordan karantinə görə dedilər ki, biz səndən görüntülü danışmağa. Baş prokurordan danışdılar. Dedilər ki, adı Kamal müəllimdir, yoxsa Kamil müəllim. Dedi, işi Zakir Qarov sənin müraciəti görübdür, işi mağa tapşırıbdır. Dedim və məni 2 il yarım deyirəm, niyə qəbul eləmir? Ha, dedi, 4-ü mayda karantin qutarır, şəxsən Zakir Qarov səni qəbul edəcək. Ha. Gəldi aprelin axırı Zakir Qarov istifaya getdi. Yerinə gəldi cənab Kamran Əliyev. Ondan bəri yenə də müraciətlər edirəm. Sosial şəbəkələr doludur mənim müraciətlərimlə. Nə ki, məni qəbul edin. Heç kim də eləmir. Heç kim mənim işimə baxmaq istəmir. Uca da məndə səbir qalmayıbdır. An qalıb ki, demişəm burada inhar edəcəm. Maşınla bir yerdə yandıracam özümü. Ya Kamran Əliyev, cənab Kamran, məni qəbul edəcək. Ya bu dəqiqə burada maşınla bir yerdə yandıracam. O kimdir? Vəli yoxdur. Başdan məmurdur. Kimdir də? Cinayətə cəlb edilməyini. Yəni bu məmurların cinayətə cəlb olunmasıdır. Bəli, nə təhər, o nə söhbətdir? Mənim evimə niyə girməlidirlər, qardaş? Mənim evimə niyə girməlidirlər? Nə səbəblə, nə haqla mənim evimə girməlidirlər? Nə haqla mənim evimi dağılıb dökməlidirlər? Ondan sonra da müraciət elə, kimə müraciət eləyək? Kimə? Yazmadığım yer yoxdur. Özü bir dənə yox, yüzlərlə məktub, telegram alar, bax bu hündürlükdədir. Hamısının mənə gəlir, çatır, bildirişi çatıbdır. Amma bir cavab yoxdur, heç bir cavab. Heç kim var. Mən burada Fazil Həsən Əliyevdən, Mahədə Qorxu gəlir, sən elədiyin şöhrətə görə biz səni cinayətə cəlb eləyərik. Nə səbəbə? Burada dedim, niyə eləmirsən?